Salam əziz abituriyentlər, biz bu gün sizlərlə qəbul suallarından biri olan 82-ci suala baxacağıq. İlk öncə sualımızın şərtini oxuyaq. Klaviaturadan x dəyişəni üçün hansı ən kiçik natural ədəd daxil edilərsə, proqramın icrası nəticəsində A üçün 3, B üçün 7 qiyməti çap olunar. Deməli, printə baxdığımız zaman A ən sonda 3, B isə 7 qiymətini almış olur. Və burada da baxırıq ki, A nə zaman 3 qiymətini almış olur? A burada hər dəfə, yəni 3 dəfə biri A-la topladıqda 3 qiymətini almış olur. Çünki A-nın ilkin qiyməti 0-dırsa, hər dəfə biri topladıqda nə olur? Burada 3 qiymətini almış olur. Deməli, bizim gövdəmizə 3 dəfə müraciət olunmuş olur. Və burada da baxırıq ki, bizdən nə istəyir? Ən kiçik natural ədədi istəyir. Deməli, ən kiçik natural ədədi bəs biz neçə rəqəmli olduğunu bilə bilərik. Neçə rəqəmli olduğunu bilmək üçün biz A-ya baxmalıyıq. A əgər 3 rəqəmi alınıbsa, demək bizim daxil ediləcək ədədimiz də 3 rəqəmlidir. Çünki nədən biz bilirik? Burada B plus x faiz 10, burada hər dəfə həmin ədədin qalığını nə edir? B ilə cəmləyir. Və burada da baxırıq ki, bizdən nə istəyir? Rəqəmləri cəmini istəyir. Və x-a da baxdığımız zaman həmin ədədi 10-a bölərək nə edir? Tam ədədini, tam rəqəmini istəyir. Ən sonunda 0 almalıdır ki, biz dövrdən çıxaq. Yəni x ən sonunda 0-da dövrdən çıxır. Amma bizə nə lazımdır? İndi B lazımdır. Çünki rəqəmlərin cəmini istəyir. Amma hansı ədədin rəqəmlərin cəmini? Ən kiçik natural ədədin. Deməli, biz elə bir ədəd daxil etməliyik ki, onun rəqəmlərinin cəmi nə olsun? 7 olsun. Çünki sonda B bizə hansı rəqəmi verir? 7 rəqəmini. Yəni, elə bir rəqəmlər olmalıdır ki, onun cəmi nə olsun? 7 olsun. Və biz bunu varianta baxaraq edə bilərik. Və biz şərtimizi bilirik. Nədir? Ən kiçik natural ədəd və rəqəmlərinin cəmi 7. Və burada da variantlara baxdığımız zaman ilk öncə A-ya baxırıq. Deməli, A burada nədir? 106-dır. 106-nın rəqəmlər cəmi bizə nə verir? 7-ni. Yəni buradan da baxanda elə digər variantlara doğru variantımız A olacaq. Amma yenə də B-yə də baxırıq. B-də də rəqəmlər cəmi 7 verir. Lakin 160 106-dan böyükdür. C-də də 7, D-də də və E-də də 7 verir. Lakin biz nəyə görə A-nı götürürük? Çünki bizdən ən kiçik natural ədəd istəyir ki, bu məsələdə də ən uyğun variant A variantıdır.